Aprilin üçündə Sankt Peterburg metrosunda baş verən partlayışda azı 10 nəfər həlak olub. Hüquq mühafizə orqanları 50-yə yaxın adamınsa yaralandığını bildirir. Metropoliten rəhbərliyi vaqonlardan birinə partlayıcı qurğu qoyulduğunu bildirib. Şahidlərin sözlərinə görə partlayış qatar Senaya Ploşad stansiyasından tərpəndikdən sonra baş verib. Hadisə baş verərkən Rusiya prezidenti Vladimir Putin həmin vaxt Sankt Peterburgda Belaruslu həmkarı Aleksandr Lukashenko ilə görüşürmüş. Hüquq mühafizə orqanlarının əməkdaşları və xüsusi xidmət hadisənin səbəbini aydınlaşdırmaq və hadisəyə tam qiymət vermək üçün bütün mümkün imkanlardan istifadə edirlər. Şəhər rəhbərliyi və federal hakimiyyət ölənlərin ailələri və xəsarət alan vətəndaşlara yardım göstərmək üçün lazımi tədbirlər görəcəklər. Rusiyanın baş prokurorluğu bunun terror aktı olduğunu bəyan edib. Hazırda hadisə ilə bağlı istintaq aparılır.